Birinci vitse prezident ki, mən ona bir qayda olaraq birinci prezident deyirəm, prezidentin protokolunu mən girliyib, yəni faktiki olaraq prezident postunu qəsb edib və bu səssiz saray çevrilişi adlandıra biləcəyiniz faktdır. Azərbaycanda saray çevrilişi baş verib və ya bu proses baş verməkdədir. Mən subyektiv olaraq bunu belə iddia edirəm ki, ölkədə konstitusion dövlət hakimiyyətinin başqaları tərəfindən qəsb edilməsi faktı baş verib. İnzibati hakimiyyətin bütün strukturları bununla razılaşıblar. Cəmiyyət bunu sakitcə müşahidə edir və belə qənaət yaradır ki, Azərbaycanda dövlət əlimsəndə və ya ənzəli xan əkbəri tipli bir oyun sistemidir ki, kim bir bağlaca zirəkdirsə, mərəyə nəzarəti əlinə keçirir. Bəli, xanım Mehriban Əliyeva dövlət hakimiyyətini ələ keçirib. Bu, razılaşın ki, bir ailə məsələsi deyil. Biz hər zaman deyirik ki, Azərbaycanda ailə, sülalə hakimiyyəti var, demokratiya yoxdur, insan haqları it günündədir. Amma hətta ailə hakimiyyəti olsa belə, prezidentin öz səlahiyyətlərini daha icra edə bilməməsinin səbəbləri barədə cəmiyyətə açıqlama verilməlidir. Bu siyahıda göstərilməlidir ki, prezident faktiki olaraq nə vaxtdan başlayaraq, hansı səbəblər üzündən öz səlahiyyətlərini icra edə bilmir və nəticələri də qeyd edilməlidir ki, Konstitusiyanın filan maddəsinin filan bəndinə görə başqa bir adam bu səlahiyyətlərin icrasına əl qoyur. Mənim və ya bir başqalarının elə bir dərdi olmaya bilər, hakimiyyətin birinci adamı İlham Əliyevdir, yoxsa Mehriban Əliyevadır. Amma axı Azərbaycan dövləti tres deyil, ayaqqalı sexi deyil, şampan şərabları və ya velisabet zavodu deyil, dövlətdir. Və bu dövlətin başında dayanan insanların başda dayanmaq üçün hüquqi əsasları itirilibsə, o deməkdir ki, siyasi əsasları da itib. Buna görə də cəmiyyət uyğun tədbirlər görmək haqqına sahibdir. Baxın, elə ötən həftənin mənzərəsindən götürürəm. Mehriban Əliyeva Şamaxıya və İsmayıllıya səfər edir. Sənin Novruz Məmmədovdan xoşun gəlməyə bilər, İqtisadiyyat Nazirindən zəhlən gedə bilər, Kənd Təsərrüfatı Nazirinin ad gününə getməyə bilərsən ki, sulu yeməyi yiyəndə dodağını marçılladır. Amma bunun dövlət protokoluna dəxli yoxdur. Şamaxıya, İsmayıllıya, eləcə də hər hansı başqa rayona getmisənsə, hər hansı kəndə başvurmusansa, demək ki, həmin ünvanla bağlı dövlətin başlatdığı, başladacağı, nəzərdə tutduğu hansısa sosial-iqtisadi planlar var, niyyətlər var. Yoxsa elə bil əmin nəvəsinin toyuna gedirmiş kimi dövlət protokolu ilə daxili, elə deyəsən, həm də xarici səfərlərə gedəndə balalarını da yanına salıb gedə bilməzsən. Üstəlik, bu toy şəkillərini, xınayaxtı şəkillərini də prezident saytında yerləşdirə bilməzsən. Uzaqbaşı öz Facebook və ya Instagram səhifəndə yerləşdirə bilərsən. Belə baxanda, mənə dəxli yoxdur Mehriban Əliyeva Şamaxıya və ya İsmayıllıya nəyə görə gedib. Hətta mənə onun da dəxli olmaya bilərdi ki, Ağsuya nə əcəb getməyib. Axı, bu Şamaxı səfərindən Ağsu sakinlərinə də hay salıblar ki, birinci prezident bu rayona da gələcək, onlar da uşaqdan böyüyə qədər şikayətlərini məktublaşdırıb, paketləri əllərində gəlib kəstiriblər dörd yolun üstünü ki, xanım birinci prezident gəlib bunlarla görüşəcək, ötən dəfəki Poştalyon prezident olayını bu dəfə Poştalyon prezidentiyyə şəklində təkrar edəcək. Hətta qonşu rayonlardan da gücləndirilmiş polis naryadları dəvət ediblər ki, asayişi qorusunlar, sonra da məlum olub ki, Ağsulular prezidentlə görüşdə özlərini yaxşı aparmadıqlarına görə xanım prezidentiyyə onları baykot edib. Şəhər də qalıb məyus. Bütün bu cür səfərlərin əsas məqsədi növbəti ailə biznesinin əsasını qoymaq və işlək biznes layihələrinin cari durumu ilə yerindəcə maraqlanmaq. Bir də səfərə getmişkən aborigenlərdən bəzilərinə baş çəkib onların mükəddər ruhunu sevindirmək, sədəqə paylamaq kimi protokol saxtakarlıqlarından ibarətdir. Hətta indiki belə səfərlərin əsas məqsədlərindən biri də əhalini prezidentin dəyişmiş, cinsini və şəklini dəyişmiş yeni biçiminə alışdırmaqdır. Amma axı bütün bunların bir adı var – dövlət hakimiyyətinin qəsb edilməsi. Bu cür səfərlərin rəsmi təqdimatında
Prezident İlham Əliyevin tapşırığına əsasən filan rayona rəsmi səfərə gəlmişdir kimi sözləri isə saray çevrilişinə hüquqi don geyindirmək cəhdindən başqa bir şey deyil.